Salam əziz izləyicilər, bu gün ayın 20-si. Bu videonu çəkirəm sizlər üçün 350 baş heyvandır. 350 baş, birinci, ikinci, üçüncü qarın, hamısı da bax belə qızıl yelin yetik, bax hamısı belədir. Yəni bir qapının bir sürün heyvanı, öz fermamın qoyunudur. Yəni bu qoyun satılır, şom olaraq. Heyxə boz, tatallar. Hamısı belə qızıl yelin, yelinləmiş yetik yelin şişəklər deyil. Çəkirəm, baxın. Sizler için çekirəm bu videonu büyüyün. Yani öz fermamın qoyunudur. Buyurun baxın. Özünüz daha şahid olun ki yani bu qoyundan yani super qoyun bu zonada bir dənə özüdür. Hamısı da bax, hamısı olsun ala bax bel hamısı qızıl yerində bota bu. Yani burada elə bil birinci, ikinci, üçüncü qarın hamısı şişək. Buyurun baxın, qoyun çom şəkildə satılır. Yani yer tükənib, çoban qaçır. Bax, qoyunun biri yozlayır, doğur bax. Yozlar axıyır, qoyunun biri doğur. Qoyun çom şəkildə satılır. Eyhə! Eyhə! Yov! Buyurun baxın əzizləyicilər. Hamısı bax belə qızıl yeyir. Qoyun hamısı döldədir qoyun. Boz kərə boz qomra teyxə tatarlar da. Yəni bu da bax bir iki quzudur. Paraşütdən qırxıb qatmışam o da boğazdır. Bax toğludur bax. Tam şişir. 350 baş bir qapının heyvanı. Buyurun baxın, kim almaq istəsə yalalanlar, buyurun zəhv vura bilərlər. Sürü kom satılır. Qiymətlər də heyvana baxılandan sonra